keşid edəcəyiniz xəbər sizləri daha da təəccübləndirəcək. Un və un məhsullarının hazırlanmasında istifadə olunan qatqı maddələrindən biri də sistem adlandırılan qatqı maddəsidir ki, bunun əldə olma mənbəyi heyvan və insan ə, saçıdır, insan tüküdür. Bu qatqı maddəsi dönər çörəklərində və dilimlənmiş çörəklərdə istifadə olunur. Belə deyək də, xəmirin elastikliyinə artırmaq üçün, bayatlanmasını gecikdirmək üçün, ə, yumşaqlığını artırmaq üçün bu qatqı maddəsi istifadə olunur. Çində bərbərxanalardan toplanılır və xüsusi bir emal prosesi keçəndən sonra ondan toz halında qatqı maddəsi əldə olunur. Təbii ki, donuz tükündən də ə, əldə olunur, ə, ördək tükündən də əldə olunur. Azad istehlakçılar liyinin sədri Eyüb Hüseynovdu, faktı təsdiqlədi. Sistein deyilən bir maddə var. Bu maddənin xammal mənbəyi tükdür. İnsan, heyvan tükü və digər tükələr olur. O tük emaldan keçirildikdən sonra una qarışdırılır və ona müəyyən stabilizator e, olaraq müəyyən xüsiyyət